Hello, necə dostlar? Bugün gedirik Koreya restoranına, Budapeştdə bir Koreya restoranına gedəcək. Burada tanımadığım insanlar da var, bilmirəm. Onların arasında rahat video çəkə bilərəm ya yox. Tramvay. Tramvay məktəb xoşum gəlir. Necə görürsən? Google Maps-dən gedəcəyimiz yerə bax. Mən olsa piyada gedərdik. Ya da 25 dəqiqə. Ya da 25 dəqiqə gəlmiş. Məndən olmalı uşaqlar. Yolda gəlin, söhbət edək. Çatmağımıza çox da qalmayıb, amma yenə də. Tramdan düşdük. Budapeştdə həyat necədir desəz, bomba kimidir. Yaxşıdır, maraqlıdır, əyləncəlidir. Bundan sonra dekalog gələcək. Dekalogda da bir sizdə hansı ki, dedim də hər gün bir advent kalendar alacağım. Daha doğrusu advent kalendar alacağım və günə birini açacağım. Bundan sonra da belə hər günə bir vlog olacaq. 31 gün 31-də də ümid edirəm çatdıraram bir həftə əvvəldə. Advent kalendarlar 24-nə qədərdir, amma dekalog 31-nə qədər çəkilir. Yəni yeni ildə bağlayırsan da dekabrın hər gününə bir vlog paylaşırsan. Belə ümid edirəm yaxşı anlar. Advent kalendarları almaq üçün həvəslənirəm. Bəlkə bu videonu davam elətdirərəm. Advent kalendarları gedib bir yerdə alarıq. O yaxşı fikirdə ola bilər məsəl üçün. Restoran özünə babası qəşəngdir. Burada Elv müəllimi görürsünüz. Orxan müəllim və Nuranə xanım. İlk öncə ortaya gətirdikləri var. Buradan çəkim. Bu kimçidir, şoraba növüdür, kələmin bir növündən hazırlanır. Bu paxladır, şirin dadı var, çox qəşəyini dadı. Bu da bibardır, acı bibardır məncə. Üçümüz də bibimbap götürmüşük. Bir, iki, bir də Orxan ki, üç. Elim mənim də. Mən bibin özüm götürmüşüm. Baya, yəni, heç bir şey demək istəmirəm bu barədə. Məsələn, qarşısa gətirmüyüm. Bunun yanında bir dənə düyü verirlər. Bu hər yeməyin yanında gəlir. Bir də belə turş kimi bir turşudur. Turş kimi bir turşudur. Turşudur da yəni turş kimi bir şeydir. Belə. Hello, təşkilardan uşaqlar. Bu Nura nədir? Tanış olun. Nura. Salam. Deməli, hal-hazırda oğlanları sağollaşdıq. Dedik, biz tək gəzmək istəyirik. Sağ olun. Və gedirik Qojdiya. Bəlkə karaoke getdik. Belə bəlkə kofi içdik, biraz gəzəcəyik. Əyləncəldir. Görüşərik. Burada hələ də Hollywood hava-havası qalır, dostlar. Hələ gəldik Qojdiya. Burada hələ də Hollywood hava-havası var. Hər yerdə Hollywood bəzəkləri və s. İndi gedək görək maraqlı nə var. Bəzən burada keçəndə Tarkanın falan türk müğənnilərinin mahnılarını da eşidirik. Tarkanın mahnılarını ümumiyyətlə burada verirlər klublarda. Karaoke-dən. İndi Diakta gəzirik. Belə. Christmas havası çox astadan gəlir bura. Çox yavaş-yavaş gəlir. Bəzi hissələri bəziyiblər, amma çox az. Hələ haradasa 1-5-6 günə ümumiyyətlə hər yer Christmas havasına bürünəcək, yolkalar falan qoyacaqlar. Başqa bir gündən hello, əziz yollaşlar. Deməli, dünən gəzdik axır zəfə Nuranə ilə. Gömül görürəm. Amma neysə, bura soyuqdur, bürünmək olaqdır. Baxın, bir dənə mağazadır. Yeni il abalasını artıq bürünüm. Və çox qəşəkdir və içində qatar gelir. Mən uşaqlar, gəldik burada şirin bir kafeyə. Bir dəfə də gəlmişdik bura, qəşən yerdir. Mən heç nə götürmədim, çünki bunların menüsündən çox da xoşum gəlmir düzü. Çox da mənim zövqümə xitab edən içkilər yoxdur.
Elvin bir dənə çay götürdü, çay içəcəyindi. Mən işləyəcəm. Elvin mənimdə kitab oxuyacaq. Ortam belədir. Resmən kapitalizmin köləsi. Pistak yolu məşhur Dubai şokoladından sonra hələ onu yeməmişəm, onu dekolobda saxlamışam, dekolobda da adına baxacağım. Pistak yolu bir dənə kofe tapdım. Pistak yolu. Onu da adına baxacağım, görürüm necədir. Maraqlıdır, yumuşaqdır. İçində əlavə almond, badam siropu qatdırdım ki, biraz daha şirin olsun. Bu ağır şirin deyil, amma qəşəyin. I don't think so. No. I don't think so. No. It's never, ever, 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 ever gonna happen. I don't think so. No. I don't think so. No. Uşaqlar, indi gedirik müzeyə. Alma mağazasıdır və çay kalendarını artıq, yəni gələn həftə bütün kalendarları almalıyam. Ona görə çay kalendarlarına da baxmışam, demək olar ki, hamısı eyni tipdir. Yəni, birini seçmək çox da çətin olmadı mənim üçün. Çay kalendarı rahat seçdim, ağımda biri var. İndi əgər qutarmayıbsa, müllərdən gedib həmin kalendarım alacaq hal-hazırda. Yəni, gəlmişkən bəlkə şokolad kalendarı da alın deyə düşündüm. Burada maraqlı şokolad kalendarları var. Hər formada var. Buradakı kalendarları görürsünüz. Bu Haribo kalendarıdır. Jelibon. Burada Milka'nın çoxlu kalendar çeşidləri var. Burada da qəşək kalendar var Milka'dan. Kinderin dəhşət çox kalendar çeşidi var. Ritter Sport'dan var. Nutella'nın kalendarı var. İçindən coraq falan çıxır. Maraqlıdır. Toblerone'nın kalendarı var. Lindt'in çoxlu kalendarları var. Burada böyük bir dənə uşaqda baba var. İlk advent kalendarımızı aldıq. Kinderin bu balaca olanı aldıq. Do I get card? Thank you, bye. Hal-hazırda gəldik çimlikek yeməyə. Mən iş əvvəl üçün çimlikek yoxlayacağım. Ümumiyyətlə, nə Budapeştdən başqa yerdə heç vaxt yeməmişəm. Növbə var burada. Belə bir növbə var. Evli təşkil görürsünüz. Səbəbi odur ki, çimkekləri əvvəldən hazırlayıb saxlamırlar, yeni-yeni hazırlayırlar, freshly and handmade. Hello, I want to Nutella çimkek, please. Nutella? Yes. Bilirdim, ama palata gördüm, sadece uzun zamanlar. Thank you. Belə şirin bir şey, özümüz dondurmalı falan çox istəmədik ki, soyuqlu hava da oradan da. Arkadaşlar, ağzımın burnumun şakalı dolmağından başa düşərsiz ki, çox ləzzətli bir şeydir. Mütləq bura gəlsəz, amma tapar sizə başqa yerdən də. Yoxlayın, çox tatlıdır. Soyuq havada. Soyuq havada, hə. Yayda, yay üçün biraz çoxdur. Bir gün gəlmişəm ola advent kalendarlarını da almağa. Mən Nuraynə ilə görüşəcəm. Nuraynəni yəqin ki, videonun əvvəlindən tanıyırsınız. Onunla biraz gəzəcəyik, biraz qızıza vaxt keçirəcəyik. Arkadaşlar, deməli gəlmişik brunch yerinə. Burada məşhur bir dənə brunch yeri var idi. Nuraniyyənin onu yoxlamaq istədik.
şokoladları, şokoladlı peçenyələrlə çox məşhur idi. Nuranənin də burdan çox görürsünüz. İndi sifariş edək görək necə gəldi. Deməli uşaqlar görürsünüz, indi Nuranə ilk qaşığı yoxlayacaq. Yoxlayamadık. Necədir Nuranə? Çox güzel. Deməli indi mən yoxlayacağım. Göy dad necədir? İçi baya bildiğin çox şokoladlı bir şeydir. Biz iki dənə fərqlisini yoxladıq, aldıq. Biri pistak yolu, biri şokoladlı Nutella. Görək necə olduq dadı deyə. Çox dadlıdır. Xəmir çox nazikdir. İçi də çox şokoladlı, dadı çox güzel. Bəyəndim. Bu deyil. Bunu gördüyünüz kimi gömdük. Bu bunun üzüm bir dənə mənə tərəf tut. Bu da fıstıqlıdır amma bəşirdir. Dadım baxıb deyəcəm siz amma şokoladlı daha yaxşı görünür. Pis deyil, dadı qəşəyim. Amma ikisi çoxdur məncə. İkisi çoxdur. Mənə gəldik Lindita. Buradan isti şokolad alacaq. Ondan sonra da gəzməyimizə davam edəcəyik. Lindit'də də çox şeylər var. Adı qəşən advent kalendrarı var. Amma mən Kinder'dən aldım advent kalendrarı. Dur burdan. Belə. Lindit'də də qəşən advent kalendrarı var. Ayıcıqlı. 8 verim aç. Deməli, arkadaşlar. Bizə konfet hədiyə elədilər. Və mən bunu həmişə yoxlamaq istəyirdim. Amma çox almırdım da, deyirdim, okey, yoxlayarıq sonra. Qismət, bilsəydim, başqa şey arzulayardım. Bu da milk chocolate. Milk hot chocolate, sözü düzəşdirəm. Hello, necəsiz dostlar, başqa bir gündən sizə salam. Deməli, hal-hazırda bugündən etibarən artıq Christmas yarmarkaları açılıb. Diakda, Budapeştdə və qızlarla görüşməyə gedirəm, onlara baxacaq. Şarfımı yenə götürmüşəm. İnstagramda bunu paylaşanda, bu şarfla videolar paylaşanda köhnə şahidlərim yazmışdı ki, ay mənim bəs ki, əvvəldə bu şarf sizdən bütün dünyanı gəzir. Doğrudan da bu şarf məndən bərabər bütün dünyanı gəzir. İndi avtobusa minəcəm. Yeah, Mario. Okay.